Kreditlə satılan 3 otaqlı kürsülü, yeni təmir olunmuş həyət evi satılır. Evimiz banksız, tək şəxsiyyət vəsiqəsi ilə, yəni daxili kreditlə sənədləşdirilib verilir. 3 otaqdan ibarətdir, tam təmirlidir gördüyünüz kimi. Sağ hissədə mətbəx yerləşir. Mətbəx ilə üzbəüz qonaq otağı. Qoşadaşla iş olunub. 24 aylıq daxili kredit. 26 min manat ilkin ödənişdir, aylıq 1000 manat, 24 aya, yəni 2 ilə. Xırdalan şəhərində yerləşir, 596 nömrəli marşrut dayanacağının axırıncı dayanacağına yaxın məsafədə. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.